Cümədən əvvəl məlum məsələdir ki, sünnə yoxdur, düzdür? Bu səhih görüşə görə belədir. Cümhur alimlər bu görüşün üzərindədir. İmam İbn Qeym Rahimahullah bu barədə danışıb, bu görüşü deyib. Şeyxülislam İbn Teymiyyə bu barədə danışıb, bu görüşü deyib. Cümədən əvvəl, yəni cümənin sünnəti deyilən bir sünnət namazı yoxdur. Amma axırda, cümədən sonra cümə namazının sünnəti qılınır. Bu var, sabit olub hədislərdə. Lakin nə qədər qılınır? Neçə rükət qılınır? Bu barədə alimlərin bir neçə görüşü var. Bir qrup alimlər deyiblər ki, iki rükət qılınır evdə. Bunu malikilər deyib. İki rükət evdə, məsciddə yox. Bir qrup alimlər deyiblər ki, ən az həddi ikidir, iki rükət az. Ən yuxarı həddi çox, dörddür. Bunu hənəfilərlə şafilər deyiblər. Bir qrup alimlər deyiblər ki, aşağı həddi ikidir, yuxarı həddi altıdır. Altı rükətə qədər qıla bilərsən cümədən sonra. Bu həmbəllərin görüşüdür. Neçə oldu? Üç. Bir qrup alimlər də deyiblər, yəni dörd məşhur görüş var. Bir qrup alimlər də deyiblər ki, evdə qılırsansa iki rükət, düzdür, məcidə qılırsansa dörd rükət. Dörd rükət. Bu görüşü Şeyxülislam İbn Teymiyyə Rahimahullah tərcih edir və bəzi şafilər də bu görüşü deyiblər. Təbii ki, hər görüşün öz dəlilləri var. Hər görüşün birinci görüşündə, ikinci görüşün, üçüncü, dördüncü görüşündə öz dəlilləri var. Allahu aləm, haqqa daha yaxın olan görüş dördüncü görüşdür. Əgər məcidə qılırsansa, dörd rükət qılırsan. Necə hədisdə varid olub, evdə qılırsansa, iki rükət cümə namazının sünnətini qılırsan, Allahu aləm.